gəlin birgə öyrənək. İlxır, naxır, sürü. Sən kənddə yaşayırsan, gərək biləsən axı, ilxı nədir, ay ayan? Yaxşı, bəs naxır nədir? Dadlıdır, nəşidir. Güya bilmirsən, naxır mal qara sürüsüdür. Bəs onda sürü nədir? Sürü elə sürüdür. Qoyun sürüsünə bax, otlaqları bürüdür. İlxıçı at otaran. Naxırçı mal otaran. Bəs qoyun otarana nə deyirlər?